Ərim 12 ildən sonra ikinci dəfə evləndi. İndi bir oğlu da dünyaya gəlib. Uşaqlarımın atasıdır. Ona görə də münasibətimiz var. Axşam az xəbər verir ki, bu sözləri əməkdar artist Elza Seyidcahan 5-də 5 verilişində deyib. Müğənni bildirib ki, ailəsini qaynanası dağıdıb. Ərdə qalırdım, qoymadılar. Qaynanam məni boşatdırdı. Anam da oxutdurdu.